Salam hörmətli izləyicilər. Bu gün maşda və toyuq bazarı deyək də bilə mal bazarına girəcəm, amma belə baxıram toyuqdan başqa ancaq hündüşkadır sezonudur deyə. Videonun sonuna qədər izləyin. Bizlərə dəstək vermək istəyirsinizsə, kanalımıza abunə olun, videolarımıza bəyənin. Ən aşağı videonu heç olmasa bəyənsəz bir baxsaq 30 saniyə baxın, bəyənin, vurun ki, sizin bəyəniniz sayılsın. Bəzi qardaşlar var, sağ olsunlar deyək, giririk video, məsələn, o video bizim üçün maraqlı deyil. Girib sadəcə bəyənib çıxırıq, o bəyəniniz sayılmır. Ona görə heç olmasa bir 30 saniyə baxmalısınız. Qardaş neçə dedi qiymətdə? Dedi getdi. Necə olur? Qiymətləri dedi getdi. Yəqin ki, birini eşitdiniz də orada. Qazlar neçədir? Qazlar neçədir? Kim olar? Bir dənəsi? Hə, 4-60 mə? Qazlar da? Elə çək dedim, ördəkdir. 4 dənəsi 60 manata. Ucuz deyirsən. Sabunçuda gedib 20 manat, 23 manat olacaq. Bazar olsun, kişi bala. Elə deyək, bazarda bu cədəqə yer göy belə baxanda hündüşkadır. Burada da vardı. Hə, elə vaxtıdır, doludur bazar. Neçədir bunlar? 50 manat, 55 manat, 45 manat. 30 manat hansıdır burada? Təxmin. O, aha, o başı görsənə. Yanındakı da 40 manat. Sağ olun, qardaş. Bu çəkiləndə quruyur belə. Sən bu... Belə deyim də, bu əcəyib sözlər, əcəyib sözlər. Qul, eşitsəm məni, bu əcəyib sözlər bu Naxçıvanlardan çıxır, çox vaxtdır. Özümdə Naxçıvanlıyam, bir az bu dilimizi düzətmək lazımdır. Sənə nə var? Hə, tanıyıram, hə. Necə oldu bu? Mənə nə var, necə oldu? Sənə lazımdır, kim lazımdır, mən elə deməsə deyim. Çəkil, bildim, başa düşdüm, sən mənə tanımaya otumursan, promoy mənə sual verirsən. Özdə kəp sual verirsən. Başlayacam o birisinə də, bu birisinə də. Neçədir qardaş bunlar? 40 manatı. Belə pastayanı satsanıza nömrə qoya bilərsən. Yəni bizim çəkməkdə məqsədimiz odur. Nömrə qoyuruq. Həyətdən satanlar ay soğuz sata bilir. Kalbasa. Sən fikirincə çəkəndə nəsə quruya bilər, amma sən çox geridən fikirləşsən, biraz qabağa getmək lazımdır. Yox, bildim, elə zarafat olmuraq sən. Mənlə zarafat eləyəm məz axı? De qardaş, de nömrə. 077-326-4515. 4515. Sağ ol, kişi bala. Sağ ol. De qardaş, qiymətləri. Başağa dönərəm sən. 50 manat, 55 manat. Özün bununla artırıb satsan belə, ya alıb satsan? Yox, alıb satsan. Bunun neçə kilo əti olur belə təxmin? 5 kilo. Bu, hansı rayondan gəlmirsən, ya burada saxlayırsan? Tərtər rayon. Tərtərdən gəlmirsən, oradan gətirmirsən? Bəli. Xeyli əkdə, maşallah. Belə nömrəm var qoyasan, bəzi qardaşlar var, dostlar var, istəyir keyfiyyətli bir şeylər alsın, nə bilin? 050 512 1831 Hə, qazlar olsun qardaş. Sağ ol. Allah ruzuyu yetirsin. Qazlar da səndir? Yox, qazlar mənimdir. Hə, yaxşı, qazlar olsun qardaş. Sağ ol, Allah sağ ol. Yoxsa 7 manata toyuqlar. Bu birçilər də səndir? 10 manata da onları deyirlər. Bu ördəklər də sizindir? Ördəklər, neçədir deyirsən bunları? Ördəklər 10 manat. 10 manata dayı. Pazar olsun. Hə, kartoşkaları da satıb. Neçədir dayı kartoşkalı? Hə? 80 qəpik. Qiyməti dedi ha, bu burada nə var ki? Hə, kəkirəm də, onsuz da kəkirəm. Hə, 80 qəpik kartoşkaları. Hə, gəlin alın. Nə bilim, valla. Biraz müasirləşməli, baxın digər kanallara da, xarici ölkələrdə olan kanallara, bu yaşlı insanlar necə yaxınlaşır, müsahibələr verir. Bu daha kimi gəlb kameranın qabağından keçməyir. Sağ olsun.
Nə var, nə yox, keyfin anlatardı, yaxşısan. Nə satsan, var nəsə? Qoyun satdım. Satdın, qutardın? Yox, qalır. Yaxşı, bazar olsun, getdim. Çıxalar. Çıl oynandı da. Neçiyədir çılosu? 12 manat. Xeyləkdir. Çılosu 13 manat, 15 manat adıq. Maşıqlara mal bazarın girəcəyindədir, sağ ol. 13 manat, 15 manat, hər bazarda olur burada. O qazlar neçiyədir bu? Qazlar. Satılıbdır? Satın... 25 manat. 25 manata? Hə. 25 manata satıb da bir dənəsinə. Pulunu verir. Burada da porizlər var. 2000-də bunlar? Qara 2000-də bunlar? Hesabı yoxdur. Bu qədər bura gəlmişdik, istədik. Burada satılan heyvanları da çəkək göstərək sizlərə.